Ümumiyyətlə, cinsi azlıqlar mövzusu son zamanlar çox gündəmə gətirilib, amma ümumiyyən düşüncəm odur ki, bu mövzuların daha çox gündəmə gətirilməsi və yaxud buna müəyyən aqressiv yanaşmalar və yaxud bu mövzunun fərqli cəhətdən təqdim edilməsi özü bir növ cəmiyyətdə qarşı durma yaratmağa və yaxud bu mövzunun aktuallaşmasına gətirib. Elə mövzular var ki, o mövzulardan danışmağa o qədər də ehtiyac olmuyor. Əslində, belə götürəndə Azərbaycan konstitusiyasında da, qanunvericilikdə də və digər normativ hüquqi aktlarda, konvensiyalarda insanların bərabər olması, onların cinsi və digər etnik və yaxud sosial təbəqələşmələrin ayrı seçkiliyinə yol verilməməsindən danışılır. Və bu baxımdan da cinsi azlıqlar mövzusu digər ölkələrə baxanda Azərbaycanda bu mövzu deyilən qədər də aqressiv və yaxud ayrı seçkilik gətirmir. Məsələn, bütün dünyada cinsi azlıqların normal cəmiyyətdə inkişafı, onların elm, təhsil və digər sahələrdə iştirakı və yaxud tanınmış görkəmli insanlara çevrilməsinə heç kim maneçilik törətmir. Bugün cəhdlər var ki, Azərbaycanda fikir formalaşdırsınlar ki, cinsi azlıqlara qarşı Azərbaycanda çox böyük təpki var və yaxud onlara qarşı hər hansı ayrı seçkilik var. Əslində, bu yoxdur. O başqa məsələdir ki, əgər şəxs öz seksual həyatını ortaya qoyur və bununla cəmiyyətə zərər vurur. Təbii ki, bu müəyyən mənada qınağa səbəb olur və bununla bağlı müəyyən şayiələr, söhbətlər və yaxud fikirlər formalaşır. Mən düşünürəm ki, cinsi azlıqlar mövzusu Azərbaycanda o qədər də belə deyək də təpki göstərilən və yaxud hər hansı formada qıcıq yaradan mövzu deyil. Və digər şəkildə təşkilat olaraq bizə müraciətlər olub, hər hansı hüquqi məsələlərlə bağlı olub və yaxud sosial problemlərin həlli ilə bağlı olub və yaxud müəyyən seminarlarda birgə iştirakımız olub, bəli, müəyyən əməkdaşlıq olub. Yəni, onların bizim tədbirlərdə iştirakı və yaxud onların tədbirləri olanda və yaxud ehtiyacları olanda bu təşkilata müraciət ediblər. Bizim üçün insan faktoru var, yəni şəxs faktoru var, vətəndaş faktoru var. Biz kimisə nə mühakimə etmirik, nə də ki, yəni bunu dəstəkləmirik. Yəni bu fikri qəti şəkildə bildirim ki, biz nə mühakimə etmirik, nə də bu halı dəstəkləmirik. Hər halda mən arzu etmirəm bunu. Etiraf etmək istəyirəm ki, düşünürəm ki, hər bir xalqın öz ənənəsi var, öz davranış modeli var. Mən başa düşürəm Eurovision-ın Azərbaycanda keçirilməsi nə qədər böyük bir Azərbaycan üçün üstünlükdür və bu Azərbaycanın böyük bir imkanlar yaradır və Azərbaycanı tanıtmaq üçün daha geniş imkanlar yaradır. Amma bu deməkdir ki, Eurovision Azərbaycanda keçirilməsi nə üçün bu şərti mütləq qoyurlar ki, gey parad keçirilsin. Mən düşünmürəm ki, bütün ölkələrdə bu gey parad keçirilir. Yəni, dünya birliyi də başa düşməlidir ki, Eurovision keçirilməsi hər hansı şərtləri qoyulmalı deyil. Hər bir xalqın özünün ənənəsi, davranış modeli, özünün xüsusiyyətləri, əgər biz insan haqlarının danışırıqsa, biz insan haqlarına hörmətdən danışırıqsa, hər hansı formada böyük bir tədbirin burada keçirilməsini hansısa şərtlər və tələblər çərçivəsində etmək lazım deyil. Yəni, hər bir xalqın öz mədəniyyətinə və ənənəsinə hörmətlə yanaşmaq lazım.